Mursalinə İttebi'u men la yes'alukum ecran ve hum muhtedun. İttebi'u tabi olun kimsələrə sizdən istəməyən la yes'alukum hər hansı bir mükafat ecran və hum və onlar muhtedun doğru yoldadılar. Demək, indi bunun bədi tərcüməsi olar ki, demək, ittəbi'u mən la yes'alukum ecran və hum muhtedun. Demək, o kəslərə tabe olun ki, sizdən heç bir muz mükafat istəmir və onlar da haqq yolundadılar. İttəbi'u, biz dedik ki, bundan qabaq, ittəbi'u əmr feilidir. Feilin təkidi əmr formasındadır. Öncəki ittəbi'udan bədəldir. Yəni, bu incə, ittəbi'u vardı ki, burada, yəni bundan, ittəbi'u bunu açıqlanandır. İttəbi'u bu ittəbi'uya nədir? Qrammatik cəhətdən tabedir, açıqlayandır. İttəbi'u dediyimiz kimi təbi'a feilindəndir. Feilin iftəalə babındandır. İftəalə babındandır və kişi cinsindədir. Mən kimsələrə və məf'uldur. Məf'uldur və məvsufdur və təyinlənəndir. Məf'uldur ona görə ki, ittəbi'u feili özündən sonra gələn bu nisbi əvəzliyi, bu nisbi əvəzlikdir. Nisbi əvəzlik baxmayaraq ki, hallanmır, amma yerindəcə təsirli halını aldı və nə oldu? Vasitəsiz tamamlıq rolunda çıxış etdi. Lə yəsəlukum hərfi tərcüməsi bu olar ki, sizdən istəmirlər. Sizdən istəməyən. Bu